Haqq Ədalət Partiyasının İdarə Heyətinin iclası, HƏP-in mərkəzi qərargahı, Bakı şəhəri, Binəqədi rayonu, Azadlıq prospekti 192, 17 yanvar 2026-cı il, saat 15:00. Əlaqə telefonları 055 794 24 94, 055 225 25 26. Gündəlik 1. HƏP-in 2025-ci il fəaliyyət proqramına uyğun olaraq görülmüş işlərin hesabatı. Məruzəçi HƏP sədrinin birinci müavini Fərrux Binnətzadə. 2. Azərbaycan Respublikası Ədliyyə Nazirliyinə HƏP üzvlərinin reyestrində 2025-ci ildə dəyişikliklər barədə hesabat. Məruzəçilər HƏP İdarə Heyətinin üzvü, HƏP sədrinin köməkçisi Rəşad Abbaslı və reyestr işləri üzrə HƏP sədrinin müşaviri Məmməd Vəliyev. 3. HƏP İdarə Heyətinin iclaslarına daimi dəvətli vəzifəsinə yeni namizədin təsdiqi. Məruzəçilər HƏP Mərkəzi İcra Aparatının rəhbəri Rəşad Məhəmmədov və HƏP İdarə Heyətinin üzvü HƏP Qadınlar Şurasının sədri Bela xanım Davudova. Gündəlikdəki birinci məsələ ilə bağlı çıxış edən Fərrux Binnətzadə HƏP-in 2025-ci il ərzində həyata keçirdiyi işlər barədə aşağıdakılarını söylədi. HƏP İdarə Heyəti üzvlərinin iştirakı ilə Respublikada 85 şəhər və rayon təşkilatlarında özünü birləşdirən 8 regional mərkəzlərdə aşağıdakı mövzuda geniş müzakirələr keçirilmişdir. Seminar müşavirənin mövzusu: Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarının birbaşa rəhbərliyi və fasiləsiz nəzarəti ilə Qarabağ İqtisadi Zonasında Qarabağa Böyük Qayıdış Proqramının icrasının uğurlu icrası. Faktlar və dəlillər. Bu müşavirələrdən dərhal sonra hər bir region rəhbəri öz rayonunda regiona daxil olan partiya təşkilatları nümayəndələrinin iştirakı ilə müşavirələrin materiallarını geniş şərh etmiş və təbliğat işləri aparmışdır. Aparılan geniş təbliğat işləri nəticəsində partiyaya yeni üzv olanların sayı xeyli artaraq 2025-ci il ərzində 676 nəfər partiya üzvlüyünə qəbul olunmuş, 37 nəfər isə partiya sıralarından xaric edilmişdir. Bunların bir qismi dünyası dəyişmiş, ruhları şad, məkanları cənnət olsun. Bir qismi ölkəni tərk edib xaricə köçmüşlər, qalanları isə Haqq Ədalət Partiyasının iqtidarın yürütdüyü siyasəti dəstəkləməsinə qarşı olduqlarını bildirərək partiya sıralarını tərk etmişlər. HƏP sıralarına cari ildə qəbul olunmuş 700-ə yaxın yeni üzvlər arasında qadınlara və gənclərə xüsusi önəm verilmişdir. Partiyaya yeni gəlmiş, ali məktəbi və sonra magistraturanı əla qiymətlərlə başa vurmuş və hal-hazırda doktoranturada təhsilini davam etdirən 25 yaşlı Əkbər Cəfəovu 647 balla Seçenov adına Moskva Dövlət Tibb Universitetinin Bakı filialına qəbul olunmuş və hal-hazırda əla qiymətlərlə təhsilini davam etdirən Fatimə Məhəmmədlini və yüksək balla İngiltərədə hüquq fakültəsinə daxil olmuş və xarici dillərdə keçirilmiş 6 fənn müsabiqəsinin qalibi olmuş, o cümlədən Birləşmiş Millətlər Təşkilatı tərəfindən 197 ölkə üzrə iştirak edən 7000-ə yaxın tələbələr arasında 9 nəfər qalibdən biri olmuş Alpay Novruzov kimi gənc partiyadaşlarımızla fəxr edirik. HƏP-in şəhər və rayonlarında yeni təşkilatları yaradılmış, bir sıra rayonlarda və kəndlərdə partiyanın özəkləri yaradılmışdır. 2025-ci il dekabr ayının sonuna HƏP-də partiya üzvlərinin sayı 31.051 nəfərə çatdırılmışdır. Bakı şəhər rayonlarının da Abşeron rayonunun məclis üzvlərinin iştirakı ilə və İdarə Heyətinin bir sıra üzvlərinin də dəvət olunduqları geniş iclaslar HƏP-in mərkəzi qərargahında keçirilmişdir. 2025-ci ilin yanvar ayının 29-unda Azərbaycanda keçirilmiş bələdiyyə seçkilərində HƏP-in 21 namizədindən 11 nəfəri Respublikanın müxtəlif şəhər və rayon bələdiyyə üzvü seçilməklə böyük uğura imza atmışlar. HƏP-in fəaliyyət proqramı ilə bağlı təşkil olunmuş 13 komissiya, öz işçi qrupları ilə birlikdə 4 geniş ümumi toplantı keçirmiş, 20-yə yaxın müzakirə və müşavirələr təşkil etmişdir. Respublikada azsaylı xalqların işi üzrə müşavirlər əsasnaməyə uyğun fəaliyyət göstərmişlər. Cari ildə HƏP İdarə Heyətinin 31 iclası keçirilmiş, HƏP İdarə Heyətinin bu iclaslarında 150-yə yaxın məsələyə baxılmışdır. Hesabat ilində HƏP-in internet saytı Əli İnsanov və Haqq Ədalət Partiyası Facebook səhifələri aktiv şəkildə fəaliyyət göstərmişdir. Səhifələrdə izləyicilərin sayı xeyli artmışdır. Fərrux Binnətzadə çıxışının sonunda yuxarıda sadalanan görülmüş işlərə görə bütün partiyadaşlarının aktiv iştirakını qeyd edərək hər kəsə öz təşəkkürünü bildirdi. Məruzə ətrafında çıxışlar oldu. İdarə Heyətinin üzvü, Gəncə Regional Mərkəzinin rəhbəri Elçin İsmailov və HƏP İdarə Heyətinin üzvü, HƏP Zaqatala Regional Mərkəzinin rəhbəri Azər Salmanov müzakirələrə onlayn qoşuldular. İdarə Heyəti hesabatla bağlı məruzəni qənaətbəxş qəbul etdi. Gündəlikdəki ikinci məsələ ilə bağlı çıxış edən Rəşad Abbaslı və Məmməd
Əhməd Vəliyev HƏP üzvlərinin reyestrində 2025-ci ildə baş vermiş dəyişikliklər barədə Azərbaycan Respublikası Ədliyyə Nazirliyinə təqdim edilən hesabatla bağlı geniş məruzə etdilər. Gündəlikdəki 3-cü məsələ ilə bağlı çıxış edən Rəşad Məhəmmədov və Bela xanım Davudova HƏP idarə heyətinin iclaslarına daimi dəvətli vəzifəsinə Zabitə xanım Əliyevanın namizədliyini irəli sürdülər. İşgüzarlığı və bacarığı ilə seçilən, siyasi biliklərə malik, partiyadaşları arasında yüksək nüfuz qazanmış HƏP Qaradağ rayon təşkilatı Qadınlar Şurasının sədri, HƏP Qadınlar Şurasının sədr müavini Zabitə xanım Əliyevanın namizədliyi müzakirə olundu. İdarə heyətinin üzvləri səs vermə yolu ilə yektilliklə Zabitə xanım Əliyevanı HƏP idarə heyətinin iclaslarına daimi dəvətli vəzifəsinə təsdiq etdilər. HƏP-in mətbuat xidməti 17 yanvar 2026-cı il.